Erməni silahlı terrorçularının təcavüzü nəticəsində ən çox ziyan görmüş rayonlardan biri də Tərtərdir. Burada ümumilikdə 6000-ə yaxın tikiliyə zərər dəyib. Hazırda rayonda vətəndaşların dağıdılan evlərinin bəzilərində işlər tam başa çatsa da, son tamamlama işlərinin aparıldığı evlər də var. Rayonun Sarıcalı kənd sakini Qoşqar Allahverdiyevin yaşadığı ev, vətən müharibəsi zamanı artilleriya mərmisinin tuş gəldiyi evlərdən biridir. Ev sahibi bildirib ki, ağır artilleriya qurğularından atılan mərmilərdən biri onun evinə düşüb. Hadisə zamanı ailə üzvləri qonşu kənddə olduqları üçün xəsarət alan olmayıb. Lakin ev tamamilə dağılaraq yararsız hala düşüb. İçinə mərmi düşüb qapıma. Tamamilə evimi dağıtmışdı. İndi sağ olsun Şəhər Salmanla da prezidentimizin əmrini göstərməyini tikilib başa çatıb. Bir otaq, iki otaqlı evdir. Hamam zad kunu, hamısı içində. Başa çatıb da Allah qoca bir evdir. Bu günlərdə tamamilə keçəcək. Vətən müharibəsi zamanı erməni silahlı terrorçularının cəbhə boyu kəndlərdəki mülki əhaliyə ağır artilleriya qurğularından və raket komplekslərindən açdığı atəşlər nəticəsində Tərtər şəhərində yaşanan Ağdərə rayon sakini 1-ci Qarabağ müharibəsi veteranı Nemət Ərəbova məxsus fərdi yaşayış evi tamamilə dağılaraq yararsız hala düşüb. Hazırda isə vətəndaşın evi müasir tələblər səviyyəsində inşa edilərək onun ailəsinə verilib. Bizim evimizə bu mermiler düşmüştü. Bir neçə yerden top mermiler düşmüştü. Yerimiz tamamıyla darmadağın olmuştu. Yerimiz darmadağın olmuştu. Hemen vaxtı biz kənarda sığınacaklar deyirdik. Dağlarından sonra geldik ki, hakikaten yerimiz pis vəziyyətdədir. Dekabr ayının 26-cı günü bizim evimizde de hemen bu işler başlanıldı. Yerimiz yerinden tamamıyla küründü. Tamamıyla gördüğünüz kimi yeni stildə, bax bu yeni formada işıqlı, əvvəlkindən də hələ deyərəm ki, yaraşıqlı evimizi tikdilər. Hər bir şəraiti ilə də işığı, qazı, suyu çəkilmiş vəziyyətdə özümüzə təhvil verdilər. Qeyd edək ki, Tərtər rayonunda ümumilikdə 6000-ə yaxın tikiliyə zərər dəyib. Bunlardan 57 yaşayış evi və 5 qeyri-yaşayış obyekti tamamilə dağıdılıb, digərlərinə qismən ziyan dəyib. Dövlət başçısının tapşırığına əsasən 5800-dən çox tikilinin təmir bərpası, 50 yaşayış evi və 5 qeyri-yaşayış obyektinin tikintisi yekunlaşdırılaraq sahiblərinə təhvil verilib. Hazırda 7 yaşayış evinin inşası, 80 tikilinin təmir bərpa işləri davam edir.